Ənamül möminunellədin izə zikrallahu vəcəlt qulubuhum Sual verilir ki, etdiyimiz tövbələrə görə sorğu-sual olunacaq. Sorğu-sual olunan kimsə əzab görəcək qiyamət günü. Ə, yəni inşallah tövbə olubsa, tövbə səmimi tövbə olubsa o, o günahlara görə yox hansı günahlara səmimi tövbə olubsa, yəni inşallah onlar sorulmayacaq. Və o ki, qaldı ə, hesaba əzab verilməsi, əzab verilmə məsələsinin haqqında hədis var. Peyğəmbər sallallahu əleyhi və səlləmdən gəlir ki, "Mən nuqişəl hisaba faqad uzdib." Yəni kim o hesab münaqişə olunarsa, yəni artıq ə, xırdalığına qədər ondan sorularsa, o əzab ona əzab veriləcəkdir. Amma o ki qaldı yüngül, sadəcə arz olunur, hansı ki bundan öncəki dərslərdə götürdük. O yüngül hesabdır. Sadəcə Allah Taala arz edəcək, qulu ilə tək qalacaq. Flan günahı etdimmi? Flan günahı etdimdi və qul xatırlayacaq. Və hətta xatırlamadığını Allah Taala onu xatırladacaq və elə güman edəcək ki, artıq həlak olub və Allah Taala buyuracaqdır ki inni satartu alayka fid dunya wa ana aghfiruha laka alyum mən bunları dünyada ikən sənə örtdüm yəni heç kəs bilmədi və bu gündə onların hamısını sənin üçün bağışlayam bu yüngül hesabdır amma bir də var niqaş olması mən luqish al hisab faqad uzib yəni artıq xırdalığı ilə ondan soruşulması nə üçün olaraq sualların verilməsi onda insanın əsab verilməsinə səbəb olur Allah qorusun